Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Sentyabrın 9'u saat 17:25 radələrində Rusya Sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanunu erməni silahlı dəstələri Azərbaycan ordusunun Füzuli rayonu istiqamətində yerləşən mövqelərinə yaxınlaşaraq təxribat törətmək məqsədi ilə yeni səngər yolları qazmağa cəhd göstəriblər. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Qeyd edilib ki, ordumuzun bölmələri tərəfindən görülən təxirə salınmaz tədbirlər nəticəsində təxribatın qarşısı dərhal alınıb.